Bakıda Abşeron yarımadasında martın 30-u səhər cənub-qərb küləyinin qısa müddətə 15-20 saniyədə gücləncəyi gözlənilir. 30-u axşamdan 31 səhərədək isə şimal-qərb küləyi 18-23 saniyədə gücləncək. 30-u axşamdan 31 səhərədək fasilələ yağıntılı olacaq. Yarımadanın bəzi yerlərində qısa müddətli intensivləşəcəyi ehtimalı var. Bölgələrdə də 30-u gündüz şimal və qərb rayonlarından başlayaraq 31 səhərədək ara bir yağıntılı olacaq. Dağlıq rayonlarda qar yağacaq. Ayrı-ayrı yerlərdə, xüsusən də Qarabağ Şərqi Zəngəzur, Balakən Şəki, Mərkəzi Aran, Dağlıq Şirvan, Quba Qusar, Lənkəran Astara bölgələrində yağıntıların leysan xarakteri intensiv olacağı, şimşək çıxacağı, dolu çəkəcəyi ehtimalı var. Qərb küləyi ara bir bəzi yerlərdə 20-28 metr saniyədə güclənəcək. Gözlənilən yağıntılara qədər çaylarda suluğun artacağı, Böyük və Kiçik Qafqazın və Lənkəran Astara bölgəsinin bəzi çaylarından qısa müddət daşqın və sel keçəcəyi ehtimalı var.